Ya Allah, salam olsun dəyərli izləyicilərimizə. Həzrəti İmam Rza əleyhissalamın mübarək qəbrinin ziyarətindən hər birinizi salamlayırıq. Allah ziyarətimizi qəbul eləsin. Hal-hazırda sübh namazının artıq son dəqiqələr qalıbdır. İnşallah ağamızı ziyarət etdikdən sonra sübh namazını qılacağıq. Allah qəbul eləsin. Allah müşkillərimizi ağamızın əli ilə həll asan eləsin. 25 sentyabr baş tutan Məşəd ziyarətimiz artıq bu gündən tamamlandı. İnşallah sabah hərəkət eləyəcəyik Bakı, Tehrandan Bakıya təyyarə ilə. İnşallah növbəti Məşəd ziyarətimiz 18 oktyabr 4 gecə otel qida daxil və inşallah növbəti Kərbəla Məşəd ziyarətimiz isə 19 oktyabr inşallah Məşəd daxil, Kərbəla ziyarəti daxil. Qiymət 690 dollara. Allah qəbul eləsin.